Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bu videoda mən asan üsulla hazırlanan dadlı və yumşaq heyva mürəbbəsi hazırlayacağam. Videoya keçməzdən öncə kanala dəstək və yeni videolardan xəbərdar olmaq üçün abunə olmağı unutmayın. İndi isə mürəbbənin hazırlanma qaydasına keçək. Öncədən yuduğum heyvaların qabığını soyuram. Uc hissələrini bıçaqla təmizləyirəm. Daha sonra bu şəkildə doğrayıram. Yenidən suda yuyuram. Təmizlənmiş heyvanın çəkisi 1 kiloqramdır. Üzərinə 1,2 litr su əlavə edib təxminən 15-20 dəqiqə qaynadıram. Heyvanın çəkisi 1 kiloqram olduğuna görə 1 kiloqram şəkər tozu əlavə edib vamxodda bişirirəm. Üzə çıxan kəfi ara-ara yığıram. Heyva mürəbbəsi hazırdır. İzləyən hər bir kəsə təşəkkür edirəm. Videonu bəyənib paylaşaraq və abunə olaraq kanalıma dəstək ola bilərsiniz.